Teymur Yusifoğlu Musayev Azərbaycan Respublikası Səhiyyə Nazirinin birinci müavini vəzifəsindən azad edilib. Bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Sərəncama əsasən Azərbaycan Respublikası Səhiyyə Nazirinin vəzifələrini müvəqqəti icra etmək səlahiyyətlərinin verilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 2021-ci il 23 aprel tarixli 2602 nömrəli sərəncamı ləğv edilib. Dövlət başçısının digər sərəncamı ilə Teymur Yusifoğlu Musayev Azərbaycan Respublikasının Səhiyyə Naziri təyin edilir.